Alo. Harada kaldın? Sen gözdür onu. Gel çık da. Yüreğimi sıkılır sensiz dök. Biraz sabrede. Sana maralı sürprizim var. Ama evvel de görüm. Ne renkliyim sen bugün? Senin hoşladığın kırmızıları giymiş. Her şey dediğim kim öyledir. Bir problem olmadı ki. Yaxşı, gedin ben gəlim. Bu telefonla cevap ver de bilim hardasan. Körüm sağsan, ölmüsen. Burada hesabdan heyecandan boğuluram. Bu peçine de değil. Bilmenin böyle reftar edin. Əsmər. Bəli. Şirin hələ gəlməyib. Xeyr, bayaq gedəndə soruşdum, dedi ki, bibiyə de, mən gec gələcəm, gözləməsin. Necə eləyim? Mən onu xacı oxumağa göndərdim ki, bəlkə orada tək qala əziyyət görə. Köhnə ərkün vərdişlərindən əl çəkə. Amma görürəm ki, yox, heç nə alınmayıb. Söz eşitmir, yenə öz bildiyini eləyir. Ay, mənim xanım, narahat olmayın. Şirin neçə il xaricdə tək yaşayıb, sərbəstliyə öyrəşib. Bir də ki, uşaq deyil ki, böyük qızdır. Nə olsun ki? Bura Avropa deyil. Şirin qız uşağıdır. Həm də yadından çıxarmamalıdır ki, bu boyutda böyük bir nəslin yeganə yadigarıdır. Bu ən önəmlisidir. Neyim? Atasız, anasız böyüttüm. Xətrinə dəymədim. Nə istədisə qabağında oldu. Bu da nəticəsi. Yaxşı. Mən gedim yatım. Gecən xeyrə qalsın. Xeyrə qarşı. Sizinle birlikteyiz. Canım benim, hoş geldin.
Niyə zəng çatmır ki buna? Heç vaxt telefonu söndürmür. Bugünə qalmışdı elə bir. Budur mənim ad günüm elədiyi sürpriz. 2 saatdir küçənin ortasında dayanmışım. Məndən əvvəl heç vaxt belə rəftar eləmirdi. Görürsən başına nasıl gəlməyib ki? Nə oldu? Yenə cavab vermədi? Kim? Xosrov. Bəki ata deyəsən. Atam? Ata öz oğlum bu qədər əzər? Bu qədər hörmətsiz eləyər öz oğlunu? Nə deyirəm ağzımdan vurur. Nə deyirəm tərsini eləyir. Elə bil atam yox, düşmənimdir. Ata dediyim biraz qayğı göstərər. Sevgi verər öz oğluna. Спасибо, Катя. Kubat, oğul tərbiyəsini atalar daha yaxşı bilir. Sən başa düşməlisən ki, atan nə edirsə sənin üçün edir. Hə, razıyam. Xosrofun xasiyyəti sərtdir. Amma nə eləmək olar, onun da üslubu budur. Amma bu qədər yox. Sərtliyi ayrı şeydir, qəddarı ayrı şey. Qubat, oğlum. Hələ çox gəncsən. Çox şey başa düşmürsən. Biraz hövsələsizsən. Ürəyin həssasdır, atanın hər sözü qəlbinə toxunur. Amma başa düşməlisən ki, atanın qayğısı çoxdur. Özün fikirləş. Nə boyda, nə ofisi, şirkəti idarə eləyir. Elə bilirsən, asandı. Axı onun səndən başqa varisi yoxdur. Neyimiz varsa, hər şey sənin olacaq. Bütün bu var dövlət, hər şey sənə qalacaq. İnadkarlıq eləmə, bala. Bir təhər dil tap. Necə də olsa sənin atandı. Yoruldum. Heç nə başa düşmürəm. Neçə saatdır Xosrovdan səs səmir yoxdur. Milyon dəfə zəng eləmişəm. Hər yerdə axtardım. Elə bil qeybə çəkilib adam. Bugün mənim ad günümdür. Söz vermişdi ki, yanımda olacaq. Güya gizli sürprizi var imiş. Yəqin yoxa çıxmağıdır sürprizi. Məncə Xosrov elə daxmaq deyil. Ağlı başında olan kişinin də səni kimi şəkər yadından çıxar heç. Məncə, harada olsa tapılıb gələr. Sən belə xırda şeylərlə özünü narahat eləmə. Çalış işində diqqətli olasan, onun qəlbini ələ alasan, əlində saxlayasan. Əgər sən Xosrovun yanında olmasan, bizim onu
yıxmağımız çox çətin olur. Mən özüm də əsas işə başlamışam. Onun oğlunu, Qubadı öz tərəfimizə çəkməklə məşğulam. Məncə əsil məqamıdır. Çünki bugünlərdə aralar qədər yaxşı deyil. Hələdir. Neysə, gedim üstümdə iş. Yaxşı. Biraz ehtiyat dur. Buyurun Şapur müəllim. Xoş gəlmişsiniz. Xoş gününüz olsun Fərhad müəllim. Necədir? Əla, əla. Mənə bax, özürü yad istəyirəm. Ürəyin nə vaxt istəsə buyura bilərsin. Salatını sökmüşsən, ha bunu. Ha? Yavaş, yavaş. Qəşək. Yo, sənin bəxtin gətirdi Mehin xanım sarıdan. Qəşəkdir bura. Şapur. Bilirsən ki, bu bizim uşaqlıq arzumuzdur. Yadında da həmişə belə bir emaratxana arzusunda olmuşuq. Düşünmüşük ki, kaş belə emaratxanamız olardı. Hamıdan qırılıb, ora çəkilərdik. Əsl sənətlə məşğul olardıq. İnan Allaha bezmişəm onun bunun mənası sifarişlərindən. Fərhad, uşaqlıq arzusu ad üstündə, uşaqlıq. Uşaqlıqda arzuladı, qutardı, getdi, böyümək lazımdır. Gələcəyi bir fikirəş, əzizim. Yaşımız 30-u keçib, hələ də ortada bir şey yoxdur. Bab, onu düşünmək lazımdır. Mən şəxsən əlimə imkan düşən kimi evlənəcəm. Allah xoşbəxt eləsin. Mən hələ axtarıram. Nə axtarırsan, nəyi itirmişsən, harada itirmişsən, harada axtarırsan, nağdı mühim var da. Sənin üçün bu qədər şərait qurub, sənət aləmində qabağa çəkir. Sənin üçün əməlli başlı dayaqdır. Kimsə mənim üçün belə şərait yaratsaydı, valla ətəyindən yapışardı. Ona görə sən Şapursan, mən də Fərhad. Xahiş edirəm səndən bir də bu söhbətə qayıtmayaq. Mən onu əsl dost kimi sevirəm. Əsl dost kimi sevirsən? Bəli. İnstitut söhbətləri deyə bunlar. Bax, Fərhad. Mən sənin üçün bir dənə sirr açım, bu düzəltdiklərindən gizdim. Qadınlar başqa cür olur. Onlar tutduqlarından bərk yapışırlar. Onlar bizdən daha qətiyyətlidir, ona görə də daha təhlükəlidirlər. Mehin edə bilmə ki, bu şəraiti sənin üçün elə belə yaradır, onda öz maraqları var, nəzərə al. Telefon bacaq. Bəli, Şəkər. Alo, Şapur. Salam, Şəkər. Ad günün mübarək indidən təbrik edeyim. Darıxmışdın mənim üçün? Nə ad günü? Bilmirsən, mən ad günü eləməyə xoşlamıram. Gör, səndən nə soruşacağım. Xosrovdan xəbərim var. Mən onunla heç əlaqə saxlaya bilmirəm. Xosrovdan yox, xəbərim yoxdur. Gecənin bu vaxtı nə edirsən Xosrovu? Elə bir gərginsən. Gərgin zat deyiləm. Sən onunla əlaqə saxlaya bilsən, mənə təcili zəng edəsin. Məndən soruş da. Səndən soruşası olsaydım, səndən soruşardım, elə deyil. Mən nə haydi, sən nə haydi? Yaxşı, əsəbləşmə, indi nəsə öyrənsəm, sənə xəbər eləyəcəm. Yaxşı, sağ ol. Hər şey yaxşıdır. Yaxşılıqdır. Qadın tayfası da bayaq dediyim kimi. Nədir belə? Mənası sifariş. Ona görə deyirəm, həyatı bu qur.
Məsləhətin üçün təşəkkür edirəm. Dəyərləndirərəm. Sabahınız xeyir, Xosrov bəy. Hər şey qaydasındadır. Hər şey qaydasındadır, dediyiniz kimi eləmişik. Sizi yormadı ki? Yox, yormadı. Daş kimi yatıb. Yaxşı gedə bilərsiniz. Oldu. Getdik. Kız da lap ağını çıxardı be. Ne gecə evə gəlmir, nə də ki telefona cavab vermir. Hə də böyüyüb, artıq böyüyünü də saymır. Haradasan? Niyə telefona cavab vermirsən? Mənə bir xəbər elən, yaranam. Nə oyundur? Sizə demədim Şəkər xanım gətirin. Siz öz qılmız paltarlı qadını səxı demədiniz Şəkər xanım. Onda istəyirsiniz qayıdaq götürək. Yox, lazım deyil. Özüm həll edərəm. Daha gecdir. Əgər bu bir şantajdırsa, özünüzdən küsün. Sizə baha baş gələcək. Thank you.
Xosrovdan bir xəbər çıxmadı, Şabır. Düzü xəbərim yoxdur, Məryəm xanım. Görəsən, hardadır? Yəqin ova getmiş olar. Yox, mən heç cürə əlaqə yarada bilmirəm. Çox nigaranım. Narahat olmayın. Bilirsiniz də onun adətidir. Hərdən ürəyi darıxanda baş götürüb gedir dağlara. Bilirəm, bilirəm. Nə yaxşı, neyini? Gözdəyidir. Siz kimsiz? Məni bura niyə gətirmisiniz? Eşitmirsiniz? Adam oğruluğuna görə cavab verəcəksiniz. Mən oğru deyiləm. Hamı bilir bunu. Adım Pərvizdir. Belə şeylər mənə yaraşmaz. Sadəcə anlaşılmazlıq olur. Sizi başqa qadına səhv salıblar. Onun ad günü idi, sürpriz eləmək istəyirdim. Narahat olmayın, axşam aparıb evə qoyacağım sizi. Axşam? Yox, elə bu dəqiqə. Yaxşı. Bütün gün ağzına gələn deyir sənə. Qışqırır üstübə. Yenə Allah bilir, harada öz kefindədir. Sən də onun dərdini çəkirsən. Qubat. Bəsdi. Qubat. Belə şeylər danışma. Necə olsa o sənin atandı. Sən də onun evladısın. Yaxşı, bəsdi, sakit ol. Gərək bir çarə tapıb, onunla yola gedəsiz. Ailənin qədrini bilin. Ailə içində söz-söhbət olar. Söz-söhbət dağılar, ailə qalar. İndi neyinək ki, Allah Taala hərəni bir görə yaradır. O da bu görə xasiyyətdir. Gəh yumşaq olur, gəh sərt olur. Amma yadınızdan çıxartmayın ki, Xosrov bu ailənin başçısıdır. Düzdür, dayı. Düz deyirsən, dayı. O ailənin başçısıdır. Amma nə ər deyil, nə ata. Çox sağ ol, qədim. Neysə. İnşallah düzələr. Alo, Xosrov. Alo, şəkərim. Bir şey olmayıb ki. Hər şey yaxşıdır. Gecədən səndən xəbər ala bilmirəm. Ya, o narahat olma, hər şey qaydasındadır. Bəs onda hara yoxa çıxmışsan, Xosrov? Hər yerdə dünəndən səni axtarım, ağlıma mindən fikir gəldi. Qəzaya düşüb, yoxsa başına nəsə gəlib. Bəs niyə xəbər eləmirsən mənə işdən? Anlaşılmazlıq oldu. Uzun söhbət, gələndə danışarıq. Onda keçək əsas məsələyə. Bugün mənim ad günümdür. Dünəndən də sürpriz at deyirsən. Nə oldu? Mənim təcili işim çıxdı, rayondayım indi. Gələndə hər nə istəsən alaram sənə. Axşam gec qayıdacam.
Gələndə danışarım inşallah. Sağ ol. Sağ ol. Xosrov birdən-birə rayona niyə keçin ki? Burada nəsə var. Bəlkə ova gedib. Bəlkə tək getməyib. Heç olmaz. Öyrənirəm. Nə vaxt gedirik? İçirsin. Deməli, adımız Pərvizdir, hə? Hə, Pərvizdir. Sizdə də şəkər. Şəkər yox, şirin. Nə fərq var? İkisi də qlukoz oldu. Fərqi var. Şəkər xəstəliyidir, şirin sədadır. Yaxşı olsun. Amma bir şeyin dadına baxmaq üçün mütləq onu yiyəsin gərək. Hələ də inana bilmirəm. Sözün düzü, hər şey üçün sizə təşəkkür edirəm. Siz mənə uşaqlıq arzumu verdiniz. Hər şey üçün sizə minnətdaram. Fərhad. Əzim. Təşəkkür eləməyə dəyməz. Sən çox istedadlısan. Ona görə də bütün bunlara layiqsən. Bilirsən, mənim də bir arzum var. İstəyirəm ki, sən ən böyük, ən möhtəşəm əsərlərini məhz bu əmalatxanada yaradasan. Səs sorağında bütün dünyaya yayılsın. Hı? Mənim dəlimdən nə gəlir sənin əlindən tutmaq, sənə kömək eləmək. Səninlə qurulamaq istəyirəm. Yeni bir şey lazım olsa çəkinmə. Deyə yaxşı. Narahat olmayın, hər şey qaydasındadır. Bir iki xırda... Yüklər qalıb o bir emalatxanada. Həll eləyərik. Təşəkkür edirəm. Deməli, o qadını sevirsiniz. Hansı qadın? Mənim yerimə bura gətirməli olduğunuz qadın. Sevmək deməzdim, daha çox istəyirəm. Nə fərqi var ki, sevmək ya istəmək? Fərqi çoxdur. Bir şey istəyəndə daha çox onu əldə eləməyə çalışırsan. Sevəndə isə əldə olunursan. Mən birinciyə üstünlük verirəm. Anladım. Xahiş edirəm, məni şəhərə aparın. Yaxşı da, dedim ki, aparacaq. O boyda yol gəlmişim.
Heç olmasa təbiyyətdən zövq alır. Nə təbiyyət, nə zövq. Çox rahatsız, mən evdə gözləyən var. Siz evdəsiniz? Yox, bugün narahatdır. Yəqin indi polisə filan da zəng eləyir. Mənim də telefonum yoxdur, itirmişəm. Al mənim telefonumdan zəng eləyir. Amma əvvəl paltarını dəyiş. Yaş paltarda xəstə olmarsın. Yox, ehtiyac yox. Yaxşı. Mən sənə mane olmayım, gedim. Qardaşın qızı xaricdən tətilə gəlib, onunla məşğul olmalıyam. Yadımdadır, Şirin xanım haqqında danışmışsınız. Özür istəyirəm, mən xanım. Yaxşı, heç nə olmaz. Bağışlayın siz Allah. Narahat olma. Hələlik, salamat qal. Hələlik. Görüşərik. Hələlik. Yaxşı, telefon ver, zəng eləyim. Amma bir-birinə zəng elə, polisə yox. Yaxşı. Nömrəsini deyirəm. Sıfır əli. Alo. Bibi, hər şey yaxşıdır, narahat olma. Telefonumu itirmişəm, nəsə lazım olsa bu nömrəyi yığarsan. Gizli nömrədir. Şəhərdən kənardayıq, hə, uşaqlarına. Birazdan gələcəm. Yaxşı.
Hadi hadi, sağ olun. Şeker xanım, yorğun görünürsən. Gece ad günü deyəsən yaxşı keçib, ha? Sənə dedim axı, ad günü keçirməyi xoşlamıram. Həm də ki, dünən çox yaxın bir qohumum xəstələnmişdi. Bütün gün onun yanında olmuşum. Axşam da yata bilmədim. Xosrovu niyə axtardın bəs? Mənə xəbər eləyərdin, mən gələrdim, mən azından dəstək olardım. Çox sağ ol dəstəyin üçün Şabır, amma kömək ehtiyacım yoxdur. Xosrova gələndə isə onun bir həkim tanışı var. Onun nömrəsini istəyəcəkdim, ona görə sənə zəng elədim. Acımsan? Gəmzəli, nazlıdır qıvrım saçları. Dodağı yaqutdur, dişi mirvari. Üzü nəsrin kimidir, qoxusu nəsrin. Dodağı şirindir, adı da şirin. Sən ovçuluq hobinizdə, hə? Hə. Ola bilər ki, ilk dəfədir ovda əli boş qaydırım. Amma siz istəsəz, bu belə olmaz. Başa düşmədim. Yəni şərt deyil, ovçu ovda ceyran cüyrə olmaz. Bu gözəl bir xanım da olabilir, sizin üçün. Nəyəsə fikrə getdiniz. Fikirləşirəm, bəlkə məndə tüfəng atmağı öyrənim. Bunun üçün sizə müəllim lazımdır. Sizdən yaxşı müəllim? Bəlkə öyrədəsiz mənə? Niyə də yox.
Yaxşı, onu başa düşdüm. Bizim bu münasibət niyə gizlin qalmalıdır? Bax, o mənə çatmır. Sən subay qızsan, mən subay oğlanam. Kimə nə dəxli var bu? Biz hansı münasibətdəyik? Həm də mənim fikrim ciddidir sənə dair. Mən səni başa düşürəm, Şapur həqiqətən. Amma sən də mənə başa düş. Biraz səbr elə, mən biraz vaxt ver. Vaxtı gələndə hamı hər şey biləcək. Çayı dəyişim. Yox, çox sağ ol. Fikirləşdiyim qədər çətin deyilmiş. Əlbəttə. Əsas olan canlıya gülmədi. Hansı ki o güllə bir əmdə son qoyur. Dostlarım elə bilir ki, mən ova həz üçün gəlirəm. Elə deyil ki? Bəlkə də onlar üçün elədir, amma mənim üçün əzəldir. Niyə? Çünki hər dəfə öldürəndə soyuqqanlı olursan. Bir də baxırsan ki, elə buz kimi olmuşsan ki, nə özünü hiss edə bilirsən, nə də başqasını. Bu da səni siyasız eləyir. Amma elə onlar da var ki, ondan istili hiss edirsən. Hiss edirsən ki, əriyirsən. Belə onları tez öldürmək lazımdır. Niyə? Çünki əriyib yox olma etməlidir. Maraqlı nəzəriyyəviz var. Nəzəriyyə deyil, praktikadır. İndi onlar ki, mən özüm atıram? Olar. Ha. Dərs bitdi. İndi imtihan vaxtıdır. O saat bilinir ki, naşı ofçusun. Niyə? Çünki ofçu heç vaxt ofçu yoldaşına silah tuşlamaz. O dərs saxlayarsan başqa tələbələr var. İndi uzaq dur məndən. Yaxşı, zarafat eləmə. Uzaq dur. Yaxın gəlməyin. Hara gedirsən? Yaxın gəlmə. Tərpənmə.
Alo. Alo. Salam. Salam, kim idi? Danışan Qubaddır. Bəli, Qubaddır. Qubad oğlum, sənə vacib sözüm var. Gərək mütləq görüşək. Nə vacib sözü? Siz kimsiz, səsiniz də tanış gəlmədi. Əgər mənlə görüşə bilsən, əsl atan haqqında həqiqəti öyrənəcəksən. Əsl atam? Xosrovu deyirsiniz? Heç nə başa düşmədim, mən? Qubad, mən əsl atan dedim. Xosrov demədim. Maksimum aparın seni. Kemal'im! Kemal! Dayan maksimum aparın seni. Olur. Sen yola devam et, sen problem değil. Olur. Yola devam et, sen problem değil. Ben görürüm, niye merak ediyorsun? Dedim sen de sen saçlı diyorsun. Yani görür mü oğlum bakayım? Kalkanda kılınç izi, kılınçta kan izi var. Sevginin